Salam əziz tələbələr, Azərbaycan Dili və Nitq Mədəniyyəti fənnindən növbəti video dərsimizə başlayırıq. Bugünkü mövzumuz sözün mənası və funksiyaları haqqındadır. Mövzunu sizə təqdim edir İctimai İlimlər və Multikulturalizm kafedrasının baş müəllimi Zəminə Novruzova. İlk öncə mövzumuzun planı ilə tanış olaq. Birinci söz və məfhum haqqında, ikinci sözün mənası və bura aid olan sözün əşyəvi mənası, sözün nominativ mənası, sözün məcazi mənası, sözün əzizləmə mənası, bundan başqa sözün mənasının daralması və genişlənməsi, sözün mənasının mütərəqqi və regressiv dəyişməsi haqqında da məlumat verəcəyik. Sözün funksiyaları və bura aid olan sözün nominativ funksiyası, sözün ekspressiv funksiyası, sözün signifikativ funksiyası və bir də sözün ümumiləşdirici funksiyası haqqında danışacağıq. İlk öncə onu qeyd edək ki, söz dilin semantik yarısının əsas vahididir. Təfəkkürdəki anlayışların əsas işarəsi və ifadəçisidir. Dilin əsas funksiyalarından biri olan nominativ funksiya bilavasitə məhz sözlər əsasında reallaşır. Ümumiyyətlə, dil nə quru qrammatik qanunlar dilidir, nə sırf fonetik səslənmələr dilidir, bilavasitə dil sözlər dilidir. Yəni, söz olmasa, obyektiv gerçəklikdəki əşyaları insan təfəkküründəki, şüurundakı anlayışları adlandırmaq olmaz. Dildəki sözlərin mexaniki çoxluğu bilavasitə onun zənginliyindən xəbər verir. Bundan əvvəlki dərslərimizin birində, daha dəqiq desək, Azərbaycan dilinin leksikası, dilin lüğət tərkibi və lüğət fondu haqqında danışanda dedik ki, biz o dili zəngin dil hesab edirik ki, onun lüğət ehtiyatı zəngin olsun. Yəni, dilin lüğət tərkibində sözlərin sayının çoxluğu bilavasitə həmin dilin daşıyıcısı olan xalqın təfəkkür zənginliyindən, onun bilavasitə dünya görüşündən xəbər verir. Düzdür, mövcud qrammatik quruluşun olması dilin müstəqilliyini şərtləndirən əsas şərtdir. Amma lüğət ehtiyatının zəngin olması həmin dilin inkişaf etmiş zəngin dil olması deməkdir. Bir mənalı şəkildə deyə bilərik ki, sözü çox olan xalqın təfəkkürü də zəngin olur. Və cümlədə də əsas məna yükü məsələ sözün üzərinə düşür. Müxtəlif dövrlərdə sözə dilçilər tərəfindən müxtəlif təriflər verilib. Amma bilirik ki, tərif nədir? Tərif bilavasitə təriflənənin, xarakterizə olunanın əsas xüsusiyyətlərini, spesifik cəhətlərini göstərməlidir. Bu baxımdan sözə verilən ən mükəmməl tərif məhz ekranda gördüyünüz tərifdir. Söz müəyyən səs kompleksindən ibarət olub, müstəqil lüğəvi məna daşıyıb, anlayış ifadə edən leksik vahidə deyilir. Bütövlükdə sözlə anlayış, sözlə məfhum arasında olan münasibət sırf fəlsəfi xarakterdə özünü göstərir. Anlayış, məfhum sözləri dilçilikdə paralel şəkildə, mübazi şəkildə işlənən sözlərdir. Bilirik ki, məfhum ərəb mənşəli sözdür, lüğəvi mənası fəhm olunmuş, anlaşılmış deməkdir. Məfhumla anlayış terminləri mübazi işləndiyi üçün dilçilikdə biz onlara belə bir tərif veririk. Anlayış, məfhum, əşya və hadisələrin insan təfəkküründə ümumiləşmiş inkişafına deyilir. Yəni, anlayış təfəkkürün ən başlıca elementidir ki, obyektiv gerçəkliyin dərk edilməsi məhz bilavasitə anlayışdan başlayır. Əgər gerçəklikdəki obyektiv varlıqlar və hadisələr haqqında insanın anlayışı olmasa, mühakimə, sübut, əqli ümumiləşdirmə kimi təfəkkür prosesləri də təbii ki, olmaz. Anlayış vasitəsilə insan hər bir obyekti bilavasitə dərk edə bilir. Sözün mənası ilə anlayış arasında olan fərqlər hansılardır? Birinci növbədə qeyd edək ki, sözün mənası anlayışa nisbətən daha genişdir. Məfhum, əşya və hadisələrin insan təfəkküründə ümumiləşmiş inkişafıdırsa, məna əşya və hadisə haqqında biliklərin tam toplusudur. Məfhumlarda məcazlıq olmur, amma məna məcazi ola bilir. Bunu misallar əsasında daha aydın şəkildə deyə bilərik. Məsələn, daş sözünün ilkin lüğəvi, leksik mənası, məfhum anlayışı bizə məlumdur. Yəni, bu ifadəni deyəndə, bilavasitə sözü deyəndə bizim təsəvvürümüzdə müəyyən bir məfhum canlanır. Yəni, bu söz haqqında anlayışımız var. Amma onun sonradan qazandığı mənalar, məcazlıq isə artıq daha geniş formalardadır. Məsələn, misallardan göründüyü kimi, daş qəlbli deyəndə bərklik mənasında, daş qəlbli, daş ürəkli, qazanc mənasında daşdan çörək çıxartmaq, talamaq, dağıtmaq mənasında daşı daş üstündə qoymamaq, boynuna almamaq, boynundan atmaq mənasında daş atıb başını tutmaq, sakitlik mənasında daşdan səs çıxsa da adamdan səs çıxmadı, yəni bu kimi ifadə işlənir.
Yəni ilkin mənada daş dedikdə həmin məfhumda məcazlıq yoxdur anlayış kimi ilkin lüğəvi mənada. Amma onun sonradan qazandığı mənalar ki var, bax o göstərdiyimiz misallarda artıq onlarda məcazlıq özünü göstərmiş olur. Ümumiyyətlə sözün mənası dedikdə nə nəzərdə tutulur? Bundan əvvəlki dərslərimizdə biz sözün mənasını belə bir tərif vermişdik. Dedik ki, sözün mənası dedikdə maddi səslənmə cildi ilə formalaşmış, hamı tərəfindən eyni cür başa düşülən, anlaşılan anlayış işarəsi nəzərdə tutulur. Sözün mənası dedikdə onun tərkibində bəzən dilçilər sırf leksik mənanı ora daxil edirlər. Bəzən leksik məna ilə qrammatik mənanı sintez şəklində götürürlər. Təbii ki, sözün mənasına leksik məna ilə qrammatik mənanı daxil edənlər, yəni hər ikisini sintez şəklində götürənlər təbii ki, düzgün hərəkət edirlər. Bilavasitə leksik məna sözün maddi məzmunudur, adətən sözün kökündə, sözün əsasında təzahür edir. Qrammatik məna isə dil vahidləri arasında, belə obyektiv aləmə məxsus denotatlar arasında müxtəlif münasibətləri bildirir. Adətən sözün formaları vasitəsilə ifadə olunur, yəni şəkilçilər vasitəsilə, təkrarlar vasitəsilə, mürəkkəbləşmələr vasitəsilə, o cümlədən köməkçi sözlər vasitəsilə özünü göstərir. Düzdür, sözün leksik mənası ilə qrammatik məna arasında keçilməz sərhəd qoymuruq, səhv çəkmirik. Amma bununla belə onların sıx əlaqəsini demək də olmaz. Leksik məna sözün mahiyyətində, funksiyasında təzahür edir. Qrammatik məna isə onun formasında və bilavasitə qeyri-məfhumi mənaların ifadəsində özünü göstərmiş olur. Sözün leksik mənası dedikdə bura hansı mənalar daxildir? Birinci növbədə bura aiddir sözün əşyəvi mənası. Sözün əşyəvi mənası deyəndə nə nəzərdə tutulur? Buraya real, maddi, lüğəvi, leksik mənaları aid etmək lazımdır. Yəni, sözün əşyəvi mənası dedikdə, onun real, maddi, əsas, leksik, lüğəvi mənalarını nəzərdə tuturuq. Burada söz qrammatik formalardan bilavasitə tamamilə təcrid edilmiş olur. Belə ki, sözlərin əşyəvi mənası dedikdə, burada insan şüurunda aktiv, real şəkildə məna əks olunmuş olur. Ona görə də konkret məna ilə əşyəvi məna arasında bir yaxınlıq nəzərə çarpır. Leksik mənalardan ikincisi nominativ mənadır. Nominativ məna əşyanın keyfiyyətini də əhatə edir. Sözün bu mənası birbaşa onun aid olduğu əşyaya yönəlir. Əslində, əşyadan başqa hadisənin özünün də nominativ mənası var. Əşyəvi mənadan fərqli olaraq nominativ məna əşyanın keyfiyyətini də əhatə edir. Məsələn, alma sözünün əşyəvi mənası olduğu kimi onun nominativ mənası var. Əşyəvi mənası odur ki, biz həmin sözü deyəndə təsəvvürümüzdə hansısa bir məfhum canlanır. Tutalım, başqa meyvələrdən fərqli olan bir meyvə canlanır. Nominativ məna dedikdə isə onun əlaməti, keyfiyyəti, yəni dadı, acılığı, şirinliyi, böyüklüyü, kiçikliyi, rəngi onun nominativ mənasına daxildir. Amma elə sözlər var ki, onun əşyəvi mənası yoxdur, sadəcə nominativ mənası var. Məsələn, yaxşı sözünün yalnız nominativ mənası var. Onun ilkin müstəqim mənası hamıya məlumdur ki, pis sözünün əksi kimi başa düşülür. Bu nominativ məna əsasında da yeni köçürmə, yeni törəmə, məcazi mənalar meydana gələ bilər. Sözün leksik mənalarından üçüncüsü məcazi mənadır. Müstəqim mənadan fərqli olaraq sözün məcazi mənası daha genişdir, amma mücərrəd xarakter daşıyır. Sözün şüurlu surətdə bu və ya digər əlamətinə görə nitqi işlədilməsi həmin əlamət və ya keyfiyyətin başqa əşyalara aid edilib yenidən adlandırılması nəticəsində məhz məcazi mənalar meydana gəlir. Əslində, sözlərin məna sistemi üslubi laylara ayrılması məcazi məna kəsb etməsi nəticəsində baş verir. Bayaq göstərdiyimiz misallarda, məsələn, daş sözünü ki, misal göstərdik, daş körpü, daş bina dedikdə bu həqiqi mənadadır, amma daş qəlbli, daş ürəkli dedikdə isə artıq bu məcazi mənada işlənmiş olur. Sözün mənalarından danışanda, leksik mənadan danışanda təbii ki, burada əzizləmə mənası dördüncü yerdə dayanır. Bu mənanı sözə verən bilavasitə şəkilçilərdir. Bəzən buna əzizləmə mənasına, bəzən kiçiltmə mənası da deyilir. Sözün əzizləmə mənası nominativ mənadan, ümumiyyətlə, ümumi mənalardan kənarda deyil, bilavasitə həmin semantik sahədə yaranır.
Bu məna şəkilçilər vasitəsilə meydana gəlir. Məsələn, evci, gəlinci, qurçuqaz, məncəyə, səncəyə sözlərini buna misal göstərmək olar. Ümumiyyətlə, dil sistemində söz qədər funksiya dairəsi geniş olan ikinci bir vahid yoxdur. Bu baxımdan, dilin funksional fəaliyyəti ilə əlaqədar olaraq, bəzən söz öz mənasını daralda bilir, bəzən də genişləndirə bilir. Sözün mənasının daralması və genişlənməsi hansı prosesdə baş verir? Əgər söz öz semantik dairəsini genişləndirir, deməli, söz və ya söz birləşməsi fərqi yoxdur, funksional fəaliyyət prosesində dar ixtisas və ya terminoloji səviyyədən çıxıb ümumişlik xarakter alırsa, bu zaman sözün mənasının genişlənməsi özünü göstərir. Məsələn, vətən sözü dar mənada götürdükdə insanın doğulub, boya başa çatdığı, bəzən nəslinlə, şəcərəsinlə aid olduğu bir coğrafi məkandır. Təbii ki, bu, onun dar çərçivədə başa düşülən ilkin mənasıdır. Amma sonradan vətən sözü tarixi inkişaf prosesində öz semantik dairəsini genişləndirib və hər bir sözün də sonradan genişlənmiş variantı, daha dəqiq desək, ixtisas terminoloji səviyyədən çıxıb ümumişlək bir varianta keçməsi onun mənasının genişlənməsi formasında özünü göstərir. Sözün mənasının genişlənməsi kimi onun daralması prosesi də var. Tarixi inkişaf və funksional fəaliyyət prosesində söz öz əvvəlki mənalarını ya tamamilə itirir, ya da nisbətən ondan uzaqlaşmış olur. Bunun da nəticəsində məna daralması baş verir. Bunu da misalla aydın şəkildə demək olar. Məsələn, dilimizdə işlənən aylıq və donluq sözləri var. Aylıq, donluq sözləri vaxtı ilə hər ikisi müvazi şəkildə işlənib, maaş, məvacib mənasında işlənilib. Yaşlı adamların dilində indi də donluq deyəndə onlar aylıq kimi, məvacib kimi, maaş kimi onu anlayırlar, başa düşürlər. Amma sonradan həmin söz öz mənasını daraldıb, o geniş mənadan uzaqlaşıb, bugün aylıq deyəndə maaş, məvacib başa düşürüksə, donluq deyəndə isə müəyyən bir paltarlıq, müəyyən bir parça mənasında biz bunu anlayırıq. Funksional dəyişmə prosesindən danışanda sözlərin leksik mənasından. Bilavasitə burada sözün mənasının mütərəqqi və regressiv dəyişməsini də misal göstərmək lazımdır. Sözlərin, dildəki sözlərin fəaliyyəti, işlənməsi ilə əlaqədar olaraq, onlar bəzən öz mənalarını müsbət, bəzən də mənfi istiqamətdə dəyişə bilirlər. Müsbət mənada dəyişmə, mütərəqqi dəyişmə, mənfi mənada dəyişmə isə regressiv dəyişmə hesab olunur. Nədir müsbət mənada dəyişmə? Dildə işlənən hansısa bir mənfi ifadənin yaxşı mənalı bir söz kimi işlədilməsi. Məsələn, dilimizdə işlənən zalım oğlu, zalım qızı, hətta bu siyahını artırmaq da olar. Müəyyən ifadələr var ki, əslində onlar mənfi çalarlı sözlər ifadələrdir. Amma bu sözlərin mütərəqqi dəyişmə prosesi bəzi misallar vasitəsilə deyə bilərik ki, mövcuddur. Məsələn, birinin yaxşı səsi var, gözəl oxuyur, bəzən ona deyirlər ki, zalım oğlunun nə gözəl səsi var. Əslində, baxanda onu tərifləyir, onun haqqında xoş söz deyir. Amma həmin tərifi bilavasitə mənfi çalarlı bir sözlə deyir. Deməli, burada mənfi çalarlı bir ifadənin, bir sözün mütərəqqi dəyişmə prosesi özünü göstərir. Dildə sözlərin mütərəqqi mənada dəyişmə prosesi olduğu kimi, dediyimiz kimi, onun regressiv dəyişmə prosesi də var. Yəni, yaxşı bir sözün mənfi çalarlı bir ifadə kimi işlədilməsi. Yəni, bəzi sözlər öz əvvəlki yaxşı, müsbət mənasını itirir, mənfi məna daşıyır. Məsələn, biri tutalım bir faciəli, yaxşı olmayan bir əhvalat danışır, bir başqası ona diqqətlə qulaq asır, öz təəssüfünü, özünün kədərini, niskinini bildirmək üçün qeyri-ixtiyari olaraq yaxşı deyir, deyib belə bir ifadə işlədir. Əslində, bu yaxşı sözünü deməklə o kədərini bildirmək istəyir. Amma sadəcə olaraq həmin yaxşı söz burada pis bir hadisəyə olan münasibət, reaksiya kimi özünü bir uza verir. Və yaxud dilimizdə işlənən arov sözü var. İki sözün birləşməsindən ibarət olan ar və ab sözlərinin birləşməsindən ibarətdir ki, təmiz şirin su mənasını verən sözdür. Vaxtı ilə deməli, bu söz işlənib yaxşı mənada. Amma sonradan arov sözü hal-hazırda dildə daha çox dialektlərdə mövcuddur ki, paltar yuyulandan sonra onun çıxan çirkli suyuna deyilir. Deməli, yaxşı bir ifadə, yaxşı bir söz öz mənaçalarını, deməli, mənfiliyə doğru dəyişdi, regressiv formada dəyişdi və mənfi çalar qazanmış oldu. Dildəki sözlərin
İstər fonemin, istər morfemin, istərsə də leksemin həm yarus daxili, yəni differensiallaşdırmadan, məna fərqləndirmədən ibarət olan funksiyası, həm də onun öz ilkin səviyyəsindən çıxıb yeni sintaksik funksiya daşıması mümkündür. Bu baxımdan biz deyirik ki, hər bir dil vahidinin özünə məxsus funksiyası var. Funksiya terminini nisbi mənada başa düşmək lazımdır təbii ki burada. Təbii ki, differensiallaşdırmadan, məna fərqləndirmədən ibarət olan fonemin ilkin başlıca funksiyasıdır. Lakin fonem öz səviyyəsindən çıxıb yeni sintaktik funksiya daşıyırsa, artıq bu onun cümlə formasında olması, cümlə üzü vəzifəsində çıxış etməsi kimi özünü göstərir. Hər bir dil vahidinin özünə məxsus olan funksiyaları dedikdə, burada hansılar nəzərdə tutulur? Birinci, onun nominativ funksiyası haqqında danışa bilərik. Sözün nominativ funksiyası dedikdə, bilavasitə bu dilin nominativ xarakterini şərtləndirir. Yəni, dil öz adlandırma funksiyasını sözün məhz bu funksiyası vasitəsilə yerinə yetirir. Nominativ funksiya sözün nəyi, necə adlandırmasını tələb edir. Adlandırma funksiyası dedikdə də burada ümumi adlandırma ilə xüsusi adlandırmanı bir-birindən fərqləndirmək lazımdır. Belə ki, hər hansı bir ümumi anlayışla hər hansı bir xüsusi adın adlandırılması arasında müəyyən fərq var. Məsələn, biz hansısa bir ümumi əşyanın, ümumi ismin daha doğrusu adını çəkiriksə, məfhumun adını çəkiriksə, bizim təsəvvürümüzdə həmin məfhum canlanır. Müəyyən bir meyvə adı deyiriksə, bitki adı deyiriksə, və yaxud da heyvan adı deyiriksə, at deyirik, dəvə deyirik. Bizim təsəvvürümüzdə müəyyən bir məfhum canlanır. Amma xüsusi, hansısa bir şəxsə verilən ad deyiriksə, məsələn, qurban adını deyiriksə, təbii ki, həmin şəxsi tanımırıqsa, bizim təsəvvürümüzdə heç bir kimsə canlanmır. Sadəcə olaraq, Əhməddən, Əlidən fərqli olan bir ad canlanmış olur. Yəni, bu baxımdan deyirik ki, nominativ adlandırma funksiyasında ümumi adlandırma ilə xüsusi adlandırma arasında müəyyən fərq var. Funksiyadan danışanda, sözün funksiyalarından danışanda, ikinci yerdə burada ekspresiv funksiyanı qeyd etmək lazımdır. Ekspresiv funksiya da bütövlükdə dilə aiddir, yəni ifadəlilik, ümumiyyətlə dil vasitəsilə reallaşır burada. Sözlərin özündə müəyyən ekspresivlik var. Ekspresivlik bütün sözlərdə yox. Təbii ki, bir qrup elə sözlərdə ifadə olunur ki, onlar bilavasitə insanın hissini, həyəcanını, insanın bu və ya digər psixoloji durumla bağlı olaraq deməli, sevincini, kədərini ifadə etmiş olsun. Bəzən ekspresiv funksiyada nidaları sözlərə aid etmirlər. Yəni, belə bir fikir irəli sürürlər ki, nidalar söz deyil. Amma fikirləşsək ki, adi sözlər ilə nidalar arasında qəti sərhəd qoymaq olmaz. Çünki bir sıra nidalar əsas söz kimi işlənə bilir bu və ya digər məqamlarda. Yəni, bu baxımdan nidaları da bəzən nominativ funksiya kəsb etdiyini görmüş olaraq. Məsələn, burada gördüyümüz misalda ah elədiyim, sərvi xuramanın üçündür, qan ağladığım günçeyi xəndanın üçündür dedikdə, həmin bax bu misalda ah müstəqil söz məqamında işlənib, suala cavab verir, cümlə üzü vəzifəsində də çıxış edə bilir. Ancaq deyəndə ki, ikinci misalda yox kimsə bu dərdi dildən agah, bu dərdi dil ilə nə eləyim, ah dedikdə isə artıq bu misalda ah sözü nidadır, emosional sözdür, heç bir suala cavab vermir və cümlə üzü vəzifəsində də çıxış eləyə bilmir. Sözün funksiyalarından danışanda burada üçüncü yerdə signifikativ funksiyanı qeyd etmək lazımdır. Sözün signifikativ funksiyası nominativ funksiyadan daha genişdir. Nominativ funksiya sözün adlandırılmasına xidmət edirsə, signifikativ funksiya onun aid olduğu bilavasitə məfhuma işarə edir. Bütün sözlərin nominativ funksiyası olmadığı kimi, bütün sözlər məfhum ifadə etmir. Məhz bu xüsusiyyət bu iki əlaqəli funksiyanı bir-birindən ayırır. Məsələn, biz alma dedikdə, bayaq dediyimiz misalda, bizim təsəvvürümüzdə müəyyən bir məfhum canlanır onun nominativ funksiyası olaraq. Bu, həmin meyvənin adlandırma funksiyasıdır. Amma signifikativ funksiyada isə artıq onun bütün əlamət və keyfiyyətləri, dadı, şirinliyi, acılığı, böyüklüyü, kiçikliyi, rəngi, bütün xüsusiyyətləri signifikativ funksiyada cəmlənmiş olur. Sözün funksiyalarından dördüncüsü ümumiləşdirici funksiyadır. Sözlərin hamısının ümumiləşdirici funksiyası var. Hər bir söz aid olduğu əşyanın heç bir konkret əlamətini əks etdirmir. Əgər belə olmasaydı, bilavasitə dildə
saysız-hesabsız sözlər meydana gələrdi ki, leksik vahidlər yaranardı ki, belə bir dilində lüğət tərkibini öyrənmək, onu yadda saxlamaq həddindən artıq çətin olardı. Məsələn, biz ağac dedikdə, stol dedikdə, bizim təsəvvürümüzdə ümumi bir məfhum canlanır. Yəni, ağac dedikdə, o ağac meyvə ağacıdırmı, dekorativ ağacıdırmı, biz bunu ayırmırıq. Sadəcə, həmin məfhumun ümumi adıdır. Stol dedikdə, stol böyükdürmü, kiçikdürmü, ovaldırmı, dairəvi formadadırmı, dörd bucaqlı formasındadırmı, biz bunu nəzərə çatdırmırıq. Bilavasitə, bizim təsəvvürümüzdə hansısa bir məfhum canlanmış olur. Əgər hər bir sözdə onun aid olduğu əşyanın konkret əlamətləri bu və digər əlaməti ehtiva etsəydi, özünü göstərsəydi, dildə saysız-hesabsız leksik vahidlər yaranardı. Və bu halda da bu cür dil ağır dil olardı, dilə böyük ağırlıq gələrdi və bu dilin qrammatikasını da tərtib etmək, onu öyrənmək, yadda saxlamaq həddindən artıq çətin olardı. Bugünkü dərsimiz bu qədər. Biz bugünkü dərsimizdə sizlə söz, onun mənaları, sözün əşyəvi mənası, nominativ mənası, sözün məcazi mənası, sözün əzizləmə mənası, sözün mənasının daralması, genişlənməsi, sözün mənasının mütərəqqi və regressiv dəyişməsi haqqında danışdıq. Sözün funksiyaları haqqında məlumat verdik. Sözün nominativ funksiyası, ekspressiv funksiyası, signifikativ funksiyası və bir də ümumiləşdirici funksiyası haqqında danışdıq. Mövzunu öyrəndikdən sonra ekranda gördüyünüz bu suallara cavab verməyə çalışın. Yeri gəlmişkən deyim ki, mövzunu daha yaxşı, geniş öyrənmək istəyirsinizsə, Adil Babayevin Azərbaycan Dili və Nitq Mədəniyyəti kitabına müraciət edə bilərsiniz. Afat Qurbanovun ümumi dilçilik dərsliyindən istifadə edə bilərsiniz. Sualları təqdim edirəm sizə. Ekranda da görürsünüz. Birinci, məna ilə anlayış arasında hansı fərqlər var? İkinci, sözün mənasının daralması və genişlənməsi haqqında məlumat verin və bunu misallarla əsaslandırın. Üçüncü, sözün mənasının mütərəqqi və regressiv dəyişməsi nə deməkdir? Bilavasitə, bunu özünüzün leksikonunuzda olan, başqa birinin leksikonunda rast gəldiyiniz sözlər əsasında da izah edə bilərsiniz və daha yaxşı olar təbii ki. Dördüncü, sözün ümumiləşdirici funksiyası olmasaydı nə baş verərdi? Və nəhayət, beşinci, ekspressiv və signifikativ funksiyaları izah edin. Bugünkü dərsimiz bu qədər. Diqqətinizə görə təşəkkür edirəm. Sağ olun.